Hörmətli dinləyicilər, Cəfər Bağırın miniatürlərinə qulaq asın. Qəribə bənzəyiş. Evimizin qabağında bir ağac var. Mən hər dəfə ona baxanda, biz bu evə köçəndə uşum aldı. İlk qədəmlərini atan körpə kimi idi. Gözlərimin qabağında böyüyüb, qol qanad atıb, şaxələnib bu ağac. Onun üstünü xəzan alanda sıxılmışam, acımışam. Soyuqda ona baxanda ürəyim yanıb, üşümüşəm. Hər dəfə eyvandan baxanda da, yanından ötəndə də nəzərlərim donub qalıb bu ağacda. Daim mənə belə gəlib ki, uzun illərin ünsiyyəti yaranıb aramızda. İndi yaman dəyişib ağacımın görkəmi. Vaxtı ilə o, səmtini tez-tez dəyişən başsız küləklərə cəsarətlə sinə yerər, duruş gətirərdi. Rüqarı, təkəbbürü, əyilməzliyi bir tamaşa idi. Bir gün onun qol budağını qırdılar, amansızcasına. Yola əyildiyi kimi, gedib gələnlərə mani olduğu üçünmü, pəncərələrə kölgə saldığı üçünmü, bilmədim. Bir o xəyalımdan çıxmır ki, rəhəmsizcəsinə qırdılar qol qabırğasına mənim ağacımın, mənim məhəbbətimin. Sonra ağacım yenə pöhrələndi. Yazıq, yazıq. Elə bil müqavimətdən düşmüşdü. Elə bil insanlardan küsmüşdü o. Zəif küləklər belə əyirdi körpə budaqlar istədiyi səmtə. Kölgəsizləşmişdi ağacım mənim. Kökləri dərində olsa da, əvvəlki şıxlığını itirmişdi ağacım mənim. Quşlar oxumurdu budağında. Yoldan ötənlər tərini soyutmurdu onun kölgəsində. Evimizin qabağında bir ağac var. Mən hər dəfə ona baxanda elə bil özümü görürəm. Bahar günündə küçədə rastlaşdılar. Uzun ayrılıqdan sonra, təsadüfən, gözlənilmədən, kişi zənlə qadına baxdı, qocalığa uymayan iki addımlarla ona tərəf getdi. Uzaqdan əlini uzatdı, sonra yaxınlaşıb, bərk-bərk qucaqladı, üzündən öptü. Qadın müqavimət göstərmədi, bəlkə ürəyində şad oldu da. Bir vaxt, çoxdan, lap çoxdan, oğlanın dodaqları təsadüfən onun üzünə toxunanda vurduğu silləni xatırladı. 40 il cavanlaşdı. Maşallah, yaxşısan, kişi dedi. Sən də yaxşısan, qadın dedi. Bir-birini diqqətlə süzdülər. Səssiz, sözsüz danışdılar. Kişinin başında bir tük də yoxdu. Qadının başı ağappaq. Ayrılanda kişi onun əlindən öpdü. Sağ ol, əzizim, dedi. Gəncliyimin bir anını yaşatdın mənə. Sən də sağ ol. Hərə öz gündəlik qayğısına qayıtdı. Köklər. Elə məhz buradan keçməlidir. Bu yolu biraz o tərəfə çəkmək olmaz. Yox, plan belədir. Heyifdir. Belə ağac bir ilə, iki ilə başa gələn şey deyil. Amma deyirsən plana düşüb, daha neynəmək olar. Ağacın boynuna ip salıb dartdılar. Hay verdilər, güc verdilər. Ağac yerindən tərpənmədi. Ağacın ətrafını qazmağa başladılar. Köklərin nə dərinliyinə çatdılar, nə uçlarını tapdılar. Traktor gətirdilər, zəncir bağladılar. Ağac silkələndi, zəncir qırıldı. Ağacın kökləri dərində idi.
Kol kaburgası sınsa da kökler möhkem idi. Vidalaşma. Kadim içeri giren kimi ham ayağa kalktı. Kepikler salonu titretti. Obra toplaşanları bir nezerden geçirtti. İllerle alıştığı üzler bugün ona daha aziz göründü. Yoldaşlar, dedi. Qəhər ses yolunu tuttu. Söz axtarırmış kimi bir neçə dəfə uydqundu. Ayrılık məqamı çatdı. Uzun sükuttan sonra biri ayağa kalktı. Biz bu iller can deyip can eşitmişik. Hiç vaxt sizi unutmarıq, qadim müəllim. Ses titredi. İkincisi. Sizin kimisini biz hardan tapacağız? İncitmemisiz. Qəbahətlərimizdən keçmişsiz, qadim qağa. Ses boğuldu. Üçüncüsü. Təminatımız yaxşı olub. Nə deyim, qadim? Ses kırıldı. Qadim ardını eşitmedi. Aylan kimi oldu. O hele indi başa düştü ki yaxşı işlediği için yok. Onları öz başına bıraktığı için sevilirmiş bu kadar. Tut ağacı. Kendimize giden çığıra düşerken gözüm her şeyden evvel kollu budaklı tut ağacına sataştı. Nedense derhal hatırımda o zamanki çeşme canlandı. Çiğini sehenli kent kızlarının deste deste bura geldikleri yadıma düştü. Bir anlığa ayak saxladım. Nese beni o tarafa çekir, hayalımı uzaklara aparırdı. İlk gençlik illerine. Saatlerle gözlerimi ağaran yollara dikerek bakardım. Uzaqdan görünən hər qaraltı ürəyimi əstirərdi. Bunun niyə belə olduğunu dərk eləməzdim, amma bu mənə xoş gələrdi. O, kuzəsini doldurub gedər, arxasına belə baxmazdı. Gedərdi. Kəndin tozlu küçələrində başmaqlarını sürüyə-sürüyə. Sonra döngələrdə itərdi. O zaman bu tut ağacı yox idi. Yollar da tozlu idi. Döngələr də çox idi. Bir gün o mənə dedi, belə xəyala tez düşmüsən, hələ sən ömründə bir tink bastırmamısan. Bu hadisədən çox keçib, çox şey dəyişib. Əllərimlə bastırdığım ağac böyüyüb, qol qanad açıb. İndi həmin ağacın altında bir gəlin, iki uşaq gördüm. Uşaqlar tuta daraşmışdılar, gəlin əllərini yuyurdu. Dincəlirsiz? Bəli. Haman tingdi, bəli, sözümün dalı gəlmədi. Aşağı sallanmış budağın ucunu qopartdım. Uşaqlardan biri heyrətlə mənə baxdı. Əmi, ağacı qırmazlar. Tut ağacı qoçalırdı. Su əvvəlki kimi axırdı. Kəndin yolları aynaya bənziyirdi. Arzu. Dəniz çalxalanır. Sahil dənizdən gələn xəfif mehlə xumarlanır. Adamlar xəyal gölünün duru sularında üzürlər. Dəniz üfüqlə birləşir. Ayın gümüşü telləri sularla. Adamlar həvəslə, gözəlliklə, arzularla. Dəniz xəyal kimi uzanıb gedir. Ayla, ulduzlarla pıçıldaşa-pıçıldaşa. Sahil, halılar kimi bərli-bəzəkli, bağçalar kimi güllü-çiçəkli. Adamlar bir axşamdan min axşamın dadını, ləzzətini almaq istəyirlər. Dənizə baxırsan, gecə zülmətinin yapıncısına bürünərək nazlanır. Sahilə baxırsan,
Çılçırakların gür ışığı ile cilvelenir. Adamlara bakırsan, yüzlerinde intizar duygularının, vüsal demlerinin kederi, sevinci. Al elvan güllerin demetine benzeyen şehir, hemşe gelebelik olan sahil bağı, lepeleri sahili mehribanlıkla yalayan deniz. Ama yine bir arzu min arzuya karışır. Deniz eteklerini yığıştırmasaydı, sahil pille pille aşağı inmeseydi, gür sulu çaylar bizim Hazar'a tökülseydi. Təkcə ürəyin gələydi. Yanaşı durmuşduq, lap yanaşı. Fəqət sən uzaqdasan. Mən sənin haqqında düşünürəm. Sən sular, ulduzlar, danələr. Əlin əlimdədir, nə fayda. Şaxta soyuqluğu duyuram. Mən aramsız danışıram. Sezirəm ki, sən heç nə eşitmirsən. Gözlərini görmək istəyirəm. Onlar dumana bürünmüş, üfüqlərə dikilib. Gözəl dərs verirsən, ay sistemkar. Öyrədirsən ki, ürəksiz nə görüş var, nə gülür, nə baxır. Kaş özün gəlməyəydin, təhcə ürəyin gələydi. Bağırın miniatürlərini dinlədiniz. Oxudular Əminə Yusif qızı, Həsən Əbluç.